videoya keçməsən əvvəl kanala abunə olmağı və videonu bəyənməyi unutmayın. Ermənistanın Avropa Şurasının Parlament Assambleyasında Aşpa ölkəmizə qarşı növbəti düşmənçilik addımları bu ölkənin sülh və dialoqda maraqlı olmadığını bir daha nümayiş etdirib. Report xəbər verir ki Yanvarın 24-də Aşqabaddə Azərbaycan nümayəndə heyətinin etimadnaməsinin təsdiqlənməməsinə ən çox çalışan nümayəndə heyəti elə Ermənistan parlamentinin vitse spikeri və Ermənistan-Türkiyə normallaşma prosesində əsas şəxslərdən olan Ruben. Rubinyanın rəhbərlik etdiyi heyət olub. Daim sülh və dialoqdan danışan Rubinyan bu tirkin və məkrli kampaniya və addımları ilə sübut edib ki, onun bölgədə sülh və dialoq yaradılmasına çağırışlarının heç bir əsası yoxdur. GDİ-dəki Azərbaycan 2001-ci ildə Avropa Şurasının və Aşqabanın tam hüquqlu üzvü olub. Bəzi Avropalı parlamentarlar ötən gün Avropa Şurası Parlament Assambleyasındakı Azərbaycan nümayəndə heyətinin səlahiyyətlərini sual altına alaraq nümayəndə heyətimizə qarşı ağlasız ittihamlarla çıxış ediblər. Bunu nəzərə alaraq Azərbaycan nümayəndə heyəti Aşqabada geniş, ətraflı bəyanat yayıb. Aşpa dəmək otdan düzülməz irqçilik, Azərbaycanofobiya və İslamofobiya mühiti fonunda Azərbaycan nümayəndə heyəti Aşpa ilə əməkdaşlığı və təşkilatda iştirakını qeyri-müəyyən müddətə dayandırmaq qərarına gəlib. Nümayəndə heyəti bəyanatı səsləndirəndən sonra məkanı tərk edib.